Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akif Əlizadə mətbuat konferansı keçirib. Milli Elmlər Akademiyası rəhbəri son 3 ayda aparılan işlərdən, alimlərin sosial rifahının yüksəldilməsi istiqamətində görülən tədbirlərdən və digər məsələlərdən danışıb. O, akademiyada maddi texniki bazanın müasir standartlara cavab verməsindən söz açıb. Akif Əlizadə elmin inkişafına dair Respublika Prezidenti İlham Əliyevin təsdiq etdiyi fərman və sərəncamların akademiyanın inkişafına müsbət töhfələr verdiyini vurğulayıb. Bundan artıq sərəncamlar Cənab Prezident tərəfindən Azərbaycan Milli Elmlər Akademiyasının inkişafına dair imzalanmış və onlar bu günləri Azərbaycan Elmlər Akademiyasında bu saat fəal onun tətbiqi, o sərəncamların fəaliyyət icrası bu günləri akademiyamızda aparılır. 2013-cü ilin informasiya kommunikasiya texnologiyaları ili elan edilməsini diqqətə çatdıran akademik bununla bağlı görülən işlər haqqında da geniş məlumat verib. İl cənab prezident tərəfindən informasiya kommunikasiya ili elan edilmişdir. Amma akademiyaya gəldikdə da siz Azərbaycan dövlətində, Azərbaycan Respublikasında siz hamınız şahidsiniz ki, olduqca iri addımlarla informasiya problemləri həll olunur. İnformasiya, kommunikasiya texnologiyaları. Demək olar ki, Azərbaycanda hər bir müəssisənin, hər bir nazirliyin, hər bir qurumun, hətta firmalarının o bütün damarlarına işləmiş. Çünki bugün informasiya olmadan nəinki elm, nəinki istehsalat, nəinki bir təhsil, heç bir şey imkan yoxdur. Daha sonra Akif Əlizadə gənclərin elmə cəlb edilməsi prosesindən danışıb. Hazırda akademiya əməkdaşlarının 30%-ni gənclərin təşkil etdiyini bildirib. O, həmçinin gənc alimlərin problemli məsələlərinə də toxunub. Onların sosial problemlərinin həllinə çalışdıqlarını, ipoteka vasitəsilə evlə təmin olunması istiqamətində müəyyən addımlar atdıqlarını da diqqətə çatdırıb. Beynəlxalq əlaqələr mühüm fəaliyyət istiqamətidir və elm sərhədsizdir deyə Akif Əlizadə başqa dövlətlərlə birgə beynəlxalq elmi laboratoriyaların yaradılmasının vacibliyini vurğulayıb. Rövşən Abdurrahmanlı, Elçin Əkbərov, Kanal 13.